Bugün vəkillər kollegiyasında sizin məsələnizə baxırdı. Nə ilə nəticələndi? Nə ilə nəticələndi? Deməli, hesab elədilər ki, İntizam Komissiyası vermişəm və Ali Məhkəmənin hakimi Fərhad Kərimov haqqında dediyim sözlər həqiqətə uyğun deyil və belə sözlər işlətməlidir. Yəni, əvvəl xaric olunmaq məsələsi qoyuldu və rəyasət heyətinin bir neçə üzvü tərəfindən buna qarşı müqamət göstərildi və onlara təşəkkürünü bildirirəm və ondan sonra qərar aldılar ki, töhmət gedəcək. O hansı işlə bağlı Fərhad Kərimov? Fərhad Kərimovun işi ilə bağlı ki, 27 oktyabr 2015-ci il tarixdə yəni bizim iştirakımız olmadan məhkəmə prosesi keçir və hökümü qüvvədə saxlayır. Onunla bağlı siz mətbuatda... Mətbuatda açıqlama vermişdim. Yəni, Fərhad Kərimovun da sözləri vardı. Onunla bağlı açıqlama vermişdim. Və o da hesab eləmişdi ki, onun şərəf və ləyaqətini təhqir eləmişəm. Alo. Ona görə də vəkillər kollegiyasına müraciət eləmişdim.